hər içdən güləndə hiss elə. Yəni, yadva sal o günü. Hər dəfə belə içdən gülürüm, kürəyim ağrıyır. Ay, sürmüş də elə yaxşı, deyil mən, anam. Uşaq vaxtı mən o qədər döyüb ki, yəni, deyirsən, gecə yatanda üstüvə örtürdüm sənin. Sən deyirdin, mama, vurma məni. Deyə elə böyümüşün, yəni biz. Uca sırtılmışır. Yəni, uşağı tez-tez döymək yaxşı bir şey deyil, yəni. Sırtıq olur. Aa, öz əllərin qırılsına küçük. Xanım, sən gecə döyməyib, biz. Siz mən dahi insan deyiləm, prosto danışığımı bilirəm, nə yəni. Mamam, əlimi üç dəfə belə yandırmaqları. İndi axırmaqlar o qədər də döymür, düzdür. Axıcaq, yetisi deyib. Bu aralar da döymə ehtimalı 90%-dir. Çörək də, qismət. Mənim anam bəş vurma. Aa, mənim anam vurmur, vurmur, vuranda birdən vurur. Yəni, yığır da, yığır, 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 promor, partiyir. Necə vurmuşdu mənə, Allah haqqa, yadımdan çıxmır da o gün. Gəldi. Nə tərsiniz? Yaxşıyım, yaxşı olasınız. Yazdığım düşmüyür ki. Düşsəyə cavablayardım. Ekran dəndikliyən. Allah. Yevlaq dilənsin. Həçdir. Elçin, ya sizdən oynayam. İki dəfə dizadan oynayıram. Can oynaya. Dəhsəsim yoxdur Allah haqqı. Məndə də yoxdur. Oynaya. Sizdən, sakitdir. Yox hələ. Nə var? 30 saniyədən sonra. Məndə yoxdur dəhsəsi. Hə, atırsan. Ay, sən mənə yazman axı. Yazdın, yazdın. Sağ ol, sağ ol, sənə demədim ki. Nə deyirsən? Deyirəm, sən nəsən? Atdı mənə canını. Yılan, sarı yılan. Heç cümlə satmadım. Gəldi, effekt gözləri. Dur, rədd ol da buradan, fake. Effekt qoymuşsan ki. Baxın, az qoymamışsan axı. Qoymuşsan. Budur mu? Bu, ne üçün nədir bu? Biz effekt, mən yaraşmır. Sən üz quruluşqa... Mən effekt satsın. Hə, effekt gözəliyəm, mən heç effekt sata bilmirəm də. O qədər belə şeyəm ki, ilan oxşuyuram. Ona görə... Tək, dur da da. İki səfə cəzədə oynayıram, deyən görə. İlana basıb be, ya. İlan, ilan sən, sən. Aa, yüksin, çox sən ol. Sən ilan sən, sən. Danışmalısan. Məncə. Niyə susmursan? Hanı da hissəkçilərin? Getdi burada, hə? Ay, səni. Xalın adı sakitdir, hə? Azsa. Sağ ol, belə demə, sakitdir. Sakitdir, hə? Nə qədər danışsan, sən? Sən niyə bu qədər danışırsan, sən kim haqq verib bu qədər danışırsan? Elə buydu, 200 xal. 200 də yox, dayan, necə xal? 170 xal. Elə bu. İndi oradan mənim 40 xal yoxsa sakitsin qabağa. Gülməyə orada. Nə deyən oldu gül? Qız görəmdə danışmaq olar. Dedim olmaz. Olar. Olar. İlçin, çıqatda dardın İlçin. İki dənə gül. Yox, düşmürsən. Çıqatda salam. İki dənə gül. Həy, iki dənə gül. Sağ ol. Biz keçdik. İki dənə gül. Ay Allah. Ay Allah. Bir dənə gül. Namik, çox sağ ol. Boyumu soxala yerə bir dənə gül yoxdur. Ay, bir dənə gül. Atmayın, atmayın. Çünki qapıda tarsız. Üçü, bir xalda üç olur, üç olur deyəsən. O da qənimətdir. Atmayın, atmayın, bu zəifdir, bir dənə gül yoxdur bunu keçsin, o qədər ilan olasam. Hələ keçmişim, sakitdir.
Saçdır, kalmazdı. Elçiyini taksa. Hala bab dene, ölüp yere cürmü seni akışını soksa. Çıkartın son saniyesinde atmayın. Ben yani atırsız bile atmayın. Namık soksa. Aa, ekran kazıza dalarsan da dinin geçet durma. Bak din birerse ben pis cündüm paylaşma. Ekran kaydı aldın. O insan iyi. Ekran kaydı alsam şeyli yerde olur. Yanardım. Yandı da ben gördüm yandın. Azal yatkamaz mı önce? Kalmaz o saç. Bazılar, o bazıları kim o yüzlü iç yüzlü xalar atlar paylaşırlar dalba dal. Allah haqqı. Ay Allah. Ətim tökülür idi ay. Ayda ilana bak, ilan de, kötə bilmir bu xalı. Xala bab denə, son saniyədə sayılmır da yani, deyim biləsən. Heç kim yox, burada onu eləyəcək. Leyla'ya da ki sevirəm onu. Elə mi olub? Ne sevindim? Aa, bu ne atsın şimdi? Çok atsın, 10 saniye önce atsın. Ne fark oldu? Yine de zayıfsız da yani. Hiç siz değişmedi. Yine de leşçimi zayıfsız. Ha ha. Allah'ın onu. Oynur sen gelirsen. Of, Doni Duren istiyor. De bağlayıp tezden sağ. Sağdım. Sallam, sallam. Elçin, tıklayanlar. Baxın bir tane çok. Elçin, Namik, tıklayanlar. Çok sağ olun, çok sağ olun. Teşekkür ederim. Birden yağış yağırdı. Açığında gördüm, gördüm. El adını yaz elə, elə çıxacaq. Ay, şey Nadir. Nere Həsənov? Həsənova fidan yaz axtarış yerində. O qıza yazdı ki, bəs Leyla deyir ki, mənə pek istə yatsın. Pek atsın deyəcək bu. Zart, zart nə dəyə qız? Sən dərgən tüm danışma. Leyla, bəli. Niyə demiş olsun? Sağ olam. Mənim haribamı nə vaxt alıb göndərsən? Bu nə hərəkətdir ki, iki qızsan? Allah. O bir ergen seni belli etmekte zorluk çekiyor. Birden yağış yağardı. İslamlar. Kanım geldim. Kanım 25 numara ne kadar var? Cizimde. Aktiyorsan atondu dedim. Aha. Nurra. Başım götü deyəsən. Babam, sənə mesajın, sən kimsən? Liyam. Liyam, bizim Liyamansan sən. Hamı blok atma. Atakma blokı xan. Həsənova fidan, Həsənova fidan, Həsənova fidan, Həsənova fidan, Həsənova fidan. Ayla geldi, ayla ya, ayla, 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 birimiz aylaya kesin deyin ki, bir tane peki atsın, gelecek. Gidim bana. Kuzu kuzu. Kuzu kuzu da çilem on. He he. He bildim bildim bildim. Qay sen bir taç batım. He bildim o. Bütün bir onluq dedim ha. Kimdi bu? Bildim.